ATƏT parlamentarlarının Bakı toplantısının sonuncu günü daha çox təşkilatçı kimi Azərbaycana təşəkkürlərlə yadda qalardı. Danimarka nümayəndəsinin bu çıxışı olmasaydı. Təşkilatçılığa qonaqpərvərliyə görə təşəkkür edirəm. Amma onu deyim ki, biz ATƏT Parlament Assambleyasının tədbirini insan hüquqlarının ciddi pozulduğu bir ölkədə keçiririk. Buna görə deyirəm ki, biz Danimarka nümayəndə heyət olaraq AXCP sədri Əli Kərimlini sessiyanın keçirildiyi otelə dəvət etdik. Amma onu otelə buraxmadılar. Biz onunla söhbət etmək istəyirdik. Mən xahiş edirəm ki, ev sahibi olan ölkələr ATƏT-in belə tədbirlərində QHT müxalifət nümayəndələri ilə deputatların görüşünə icazə verilsin. Əgər belə imkan verilməyəcək, onda belə ölkələrdə tədbirlər keçirilməsin. Azərbaycanlı deputat Bahar Muradova baş verənlərin Bakının deyil ATƏT-in Parlament Assambleyasının problem olduğunu deyib. Bura şəxslərin buraxılması, qeydə alınması, iştirakının təsdiqlənməsinin müvafiq prosedur qaydaları var. Və Azərbaycan da bu qaydaların hər bəndinə əməl edib, adı çəkilən şəxsin, siyasi partiya rəhbərinin bura daxil olmamasının səbəbi Azərbaycan hökuməti deyil, ATƏT Parlament Assambleyası və onun katibliyinin daxili qaydalarıdır. Nə baş verir? İkili standartlar bizim təşkilatda bu qədər mi üstünlük təşkil edir ki, biz bir nəfərin qanunlarla müvafiq olaraq Azərbaycana viza verilməməsinin qarşılığında Azərbaycanda tədbirlərin keçirilməməsi tələbini irəli sürürük və bütövlükdə dövlətə və Azərbaycan xalqına qadağa qoyuruq. Amma bir nəfərin bu qapıdan qeydiyyata alınmayan bir nəfərin bizim bu zala buraxılmamasına görə Azərbaycanda tədbirlərin keçirilməməsini tələb edirik. Bu nə deməkdir? Belə ikili standart mı olar? Ona görə sessiyanın son günü iyulun 2-sində Bakı bəyannaməsinin qəbulunda bəzi əks fikirlər ortaya çıxıb. Bakı bəyannaməsi ATƏT regionunda siyasi, təhlükəsizlik, iqtisadi, insan hüquqları, miqrasiya, qaçqınlar və s. məsələlərlə bağlı qurumun önəm verdiyi məsələləri özündə cəmləyir. Bəyannamənin qəbul edilməsi imzalayan ölkələr qarşısına öhdəliklər qoyur, hansı ki, əməl edilməsi qaçılmazdı. Bu sənədin əksər bəndləri ilə yekdil razılığı olsa da Azərbaycan nümayəndələri bir neçə bəndə öz etirazlarını bildiriblər və həmin bəndlərin çıxarılmasını istəyiblər. Azərbaycan hökumətini Bakıda ATƏT bürosunun açılmasına təkrar icazə verməyə çağırır və Azərbaycan hökumətinin Bakıdakı layihə koordinatorunun mandatını genişləndirməsində israr edir. ATƏT-in Bakıdakı missiyasının layihə koordinatoru səviyyəsində olmasının Azərbaycanla əməkdaşlığı qanə etdiyini söyləmiş. Bu məsələnin sorğulanması doğru deyil. Ona görə də biz bu bəndin əleyhinəyik. Bahar Muradovanın etirazlarına baxmayaraq 140 bəndlik Bakı bəyannaməsi səs çoxluğu ilə qəbul edilib.